Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində Heydər Əliyev prospekti yol kənarında 16 mərtəbəli binanın 10-cu mərtəbəsində satışa çıxmış mənzil təqdim edirik. Ümumi sahəsi 97 kvadratdır. Kupçalı bir mənzildir. Giriş qapısı, dəhlizi görürsünüz. Burada belə bir şkaf yığılıb. Sanitar qovşağımız ayrı-ayrıdır. Hamamı, ayaq yolusu. İki otaqdan üç otağa düzəlmə mənzildir. Ümumi sahə 97 kvadrat. Şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Hal-hazırda mənzildə yaşayış var. Su, qaz, işıq daimi var. Dayanacağı məktəbə yaxın bir yerdə yerləşir. Gördüyünüz qonaq otağıdır. Kupçası əldə hazırdır. Və qiymət bazara uyğun, çox münasib bir qiymət qoyulub. Burada yataq otağımız yerləşir. Yataq otağının qarşısında balkondur. Belə bir geniş yataq otağımız var. Burada uşaq otağıdır. Pirdelik olunmuş otağıdır. Balaca bir otağıdır. Mətbəxi sizə təqdim edim. Burada isə bizim mətbəx yerləşir. Mətbəxdən balkona çıxışımızdır. Kombisi balkonda qurulub. Hazır işlək vəziyyətdə. Qiymət 115 min manatdır. Kupçası hazırdır. Kupçalı mənzildir. 16 mərtəbəli binanın 10-cu mərtəbəsi. Lifti işlək vəziyyətdə. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Bir daha təkrar edirəm. 97 kvadrat. Yeni tikili binada 115 bin manata. Bugüne bu kadar. Sağ olun.